Ganimet Bey, həqiqətən də bu son baş verənlər, yəni Türkiyənin uzun müddətli fasilədən sonra Qərb müttəfiqləri ilə, NATO üzrə müttəfiqləri ilə münasibətlərini yaxşılaşdırdığı fonda Azərbaycan hakimiyyətinin də anti-Qərb proyektinə çevrilməsi həqiqətən də Azərbaycanla Türkiyənin arasında bir haçalanma yaradır. Azərbaycan bir yeni bir yol ayrıcına gəlib çıxmış olur. Necə ola bilər ki, biz bir mənalı şəkildə öz müttəfiqimiz saydığımız, ağır zamanlarda hər zaman güvəndiyimiz və sadəcə söz olaraq yox, praktik, əməldə hər zaman bizi müdafiə eləməyə hazır olan, tək təmənnasız müttəfiqimiz olan Türkiyə ilə biz yollarımızı bu dərəcədə ayıraq? Necə ola bilər ki, bu iki dövlətin biri bir düşərgədə olsun, digəri başqa bir düşərgədə, hansı ki o düşərgələr bir-birinə qarşıdırlar. Ona görə də bu çox təhlükəli bir situasiyadır. Amma mən biraz əvvəlinə qayıtmaq istəyirəm ki, necə oldu bu vəziyyət yarandı. Bilirsiniz, Türkiyə hər zaman qərb blokunda olub və son illərdə Azərbaycan hakimiyyətinin bu təbliğatçıları Türkiyə, Rusiya, Azərbaycan güya avrasiyaçılığı təbliğatı aparanda Azərbaycan xalqını aldadanda ki, güya Azərbaycanın avtoritar hakimiyyəti Rusiya və Türkiyə ilə eyni vaxtda da müttəfiq olacaq və bu üçlü Azərbaycanın olduğu coğrafiyaya həmin o qərb dəyərlərinin buraxılmasının qarşısını alacaq. Mən hər zaman deyirdim ki, Türkiyə qərbdəki, NATO-dakı o nüfuzlu mövqeyini itirməz. O qərbin bir parçasıdır və onun qərbin bir hissəsi, böyük qərbin bir hissəsi olmasından əldə elədiyi üstünlükləri o Azərbaycan hakimiyyətinin xatirinə, heç başqa kiminsə də xatirinə itirməz. Çünki Türkiyənin indiki situasiyası uzun illərin ərzində formalaşır. Baxın, Türkiyəni Türkiyə eləyən, güclü eləyən nədir? Əsas indi çox şey deyə bilərik, amma əsas iki faktorun üzərində dayanaq da. Türkiyənin hərbi gücü və Türkiyənin iqtisadi gücü. Türkiyənin iqtisadi gücü qərblə əməkdaşlığın üzərində qurulub. Türkiyənin bütün xarici ticarətinin 70%-i Azərbaycan hökumətinin hal-hazırda dilindən düşməyən, o belə deyək, özünə az qala düşmən hesab elədiyi qərblə ticarətdən ibarətdir. 70%-i. Türkiyə 1996-cı ildən Avropa İttifaqı ilə kömürk ittifaqındadır. Yəni o iqtisadi baxımdan malların, əmtələrin sərbəst hərəkət elədiyi Avropa İttifaqı ilə eyni məkandadır. Yəni iqtisadi baxımdan Avropa İttifaqının üstünlüklərindən istifadə eləyir. İndi o Şengenin üzvü deyil, tam hüquqlu Avropa İttifaqının üzvü deyil, o başqa söhbətdir. Amma iqtisadi baxımdan ondan istifadə eləyir və bugünkü müasir Türkiyənin bu qədər güclənməsinin mühüm şərtlərindən biri də həmin o gömrük ittifaqında olmalıdır. Türkiyə Avropa İttifaqında ilə 200 milyard dollarını ixracat edir. Bu qədər böyük rəqəmdən söhbət gedir yəni. Ona görə də demək, Türkiyənin iqtisadi gücünün əsasını həmin qərblə əməkdaşlıq təşkil edir. Türkiyə onu itirməz. Hərbi baxımdan əlbəttə ki, bizi çox sevindirir ki, qardaş ölkədə axır vaxtlar bu pilotsuz uçuş aparatları istiqamətində böyük inkişaf var. Bir sıra başqa sahələrdə də böyük inkişaf var. Türkiyənin hərbi sənaye kompleksi çox sürətlə irəliləyir və Türkiyə hərbi sənaye baxımından irəli gedən dövlətlərdən birinə çevrilir. Amma Türkiyə iddialı regional gücdür. Onun üçün lazım olan hərbi resursun, gücün hamısını o təəssüf ki, hələlik istehsal edə bilmir. Türkiyənin aviasiyası tam olaraq müttəfiqlərindən ilk növbədə ABŞ-dan asılıdır. Baxın, silahları hamısı F-16-lardır demək olar ki. Demək, çox təəssüf ki, hələlik hava hücumundan müdafiə sistemləri də güclü deyil. Hətta zirehli maşınları da əksəriyyəti NATO müttəfiqlərindir. Ya Leopard tanklardı Almaniya istehsalı, ya Abrams tanklardı, deməli, Amerika istehsalı. Görün, Türkiyənin hərbi baxımından qərb müttəfiqləri ilə nə qədər bir-birinə bağlıdırlar. Ona görə də mən öncədən bilirdim ki, Türkiyə həmin o qərb müttəfiqlərindən imtina etməyəcək. Türkiyə çalışırdı ki, həmin o müxtəlif siyasi manevrlərlə özünün manevr imkanını artırsın. İndi onları mən təhlil eləmək istəmirəm ki, bu prosesdə nə qazandı, nə itirdi. Məsələn, bircə onu deyə bilərəm ki, mən çox təəssüflənirəm ki, Türkiyə F-35 proqramından kənarda qaldı. Əgər kənarda qalmasaydı, indi 100 ədəd dünyanın ən müasir
döyüş təyyarəsini almaq şansı olacaqdı. Amma sonradan Türkiye'nin o dərin dövləti, Türkiye adına qərar verən insanlar, iş növbədə təbii ki Prezident Erdoğan fikirləşdilər ki Türkiye'nin hərbi baxımdan zəifləməsinə yol vermək olmaz və Türkiye 3 il bundan öncədən ABŞ-a artıq çoxlu sayda F-16'lar, müasir F-16'ların alınması ilə bağlı və özündə olan nisbətən köhnə F-16'ların müasirləşdirilməsi ilə bağlı bir ticarət paketi təqdim elədi. Nəhayət 3 illik mübahisələrdən sonra, xüsusilə də son günlərdə Türkiyə, İsveçin NATO üzvülüyünü təsdiq etdikdən sonra ABŞ Biden administrasiyası da qarşılıqlı addım attı, həmin o ticarət paketini qəbul elədi, öz müsbət rəyi ilə Kongresə, Senata təqdim elədi. Demək, indi hal-hazırda həmin o F-16 satışını nəzərdə tutan 23 milyard dollarlıq böyük sövdələşmə baş tutmaq ərəfəsindədir. Düzdür, hələ də orada müəyyən erməni, Yunan lobbiləri var, Kürt lobbiləri var ki, onlar çalışırlar ki, bunun qabağı alınsın. Amma bu 23 milyard dollarlıq F-16 razılaşması ABŞ-ın özünün də milli maraqlarına o qədər uyğundur ki, inanıram ki, o daxili müqaviməti ABŞ rəhbərliyi aşacaq və bu silahlar Türkiyəyə satılacaq. Bu nə deməkdir, əlisən vətəndaş? Bu sadəcə silah söhbəti deyil. Ona görə mən bunu sizə ətraflı izah edirəm. Bu, bizim coğrafiyamızın geopolitikasını dəyişən hadisə deməkdir. Bu, o deməkdir ki, bizim qardaş ölkənin rəhbərliyi möhkəm-möhkəm düşünüblər, ölçüblər, biçiblər və qərara gəliblər ki, bütün arada olan narazılıqlara rəğmən Türkiyənin təhlükəsizliyini yenə də ABŞ başda olmaqla NATO müttəfiqlərinə etibar eləsinlər. Çünki indi bu alınacaq F-16'lar, hansı ki bir qismində var hal-hazırda Türkiyənin özündə, 40 ədəd müasir F-16 blok 70 demək təyyarələri alınacaq ki, onlar hələ 29-cu ildən başlanacaq istehsal edilməyə. Təsəvvür edirsiniz, hələ bu saziş indi razılaşsa belə Kongresdə bir həftəyə bilinəcək. Ondan sonra da hələ dərhal bu silahlar istehsal olunmayacaq. 25-ci ildən bu müasirləşmə başlayacaq, 29-dan yeni F-16'ların istehsalı başlayacaq. Bu çəkəcək, ardasa 2030-32-ci illərə qədər hələ bu silahların verilməsi gəlir. Ondan sonra bu silahlara xidmət gəlir. Və bu F-16 blok 70 müasir təyyarədir. Adı bu F-16'dır, amma bir sıra parametrlərinə görə əslində elə F-35'ə çox yaxın silahlardır. Ən son modeldir yəni. Məsələn, bu Ukraynaya verilən F-16'lardan deyil. Bunlar çox müasir, tam müasirləşdirilmiş, modernləşdirilmiş silahlardır. Və bu silahların demək, elektronikasına çıxışı ABŞ özəlində saxlayır. Bilirsiniz nə demək? Görürsünüz, çox açıq ifadə edirəm. Yəni, Türkiyə rəsmən bilir bunu ki, o 23 milyardı verəndən sonra, o silahları hələ alandan sonra da onun istifadəsinə müəyyən mənada kənardan ABŞ-ın nəzarəti olacaq. Və ABŞ bunu gizlətmir. Kongresə yazdığı administrasiyanın məktubunda açıq yazır ki, biz Türkiyə ilə müttəfiqliyimizi möhkəmlətmək istəyirik, amma birdən Türkiyə bizim maraqlarımıza qarşı açıq çıxsa, o zaman biz bu kontraktı dayandıracağıq. Yəni, bunu çox açıq bunu ifadə edirlər. Kongresin də qarşısında elə Türkiyə də bunu yaxşı bilir. Nə deməkdir bu, əziz həmvətənlər? Bu o deməkdir ki, Türkiyə ilə ABŞ-ın arasında çox ciddi bir təhlükəsizlik razılaşması olur. Yəni, Türkiyə başa düşür ki, onun səmadakı güvənliyi, bu sadə indi hərbdə təhlükəsizliyin əsas şərti nədir? Səmada, təzada, havadakı üstünlük, eləmi? Havadakı üstünlük bütün savaşların bir nömrəli şərtidir. O havadakı üstünlüyünü o ABŞ-a etibar edir. Başa düşür ki, bu qədər pulu verəndən sonra da sabahlara ABŞ-la yolu haçalansa, ayrılsa, onun bu qədər pullara başa gəlmiş F-16'lar işləməyəcək. Deməli, bu nə deməkdir? Bu o deməkdir ki, qardaş Türkiyənin rəhbərliyi daxilində o qərarı verib, ABŞ-la birlikdə qərara gəliblər ki, bundan sonra da əlbəttə onların mübahisələri olacaq. Türkiyə böyük və müstəqil dövlətdir, onun öz maraqları var. O maraqların hamısı müzakirə ilə həll olunacaq, qarşıdurma olmayacaq artıq. Yəni, bunu Türkiyə qəbul edib ki, artıq ABŞ və onun liderliyindəki NATO ilə Türkiyənin ən azı, bunu tam məsuliyyətlə deyirəm, ən azı qarşıdakı 20 il ərzində, yəni indiki bütün siyasətçilər nəsli üçün bu maksimum bir dövrdür. Bu qarşıdakı 20 il ərzində artıq bu kontraktın imzalanması və icraata başlaması ilə
Türkiye ve ABŞ yollarını ayırmayacak. Demeli bu iki devlet biraz böyle müqayisə biraz kusurlu olabilir ama Siam ikizleri vəziyyətinə gələcək artık. Çünkü demeli bunları təhlükəsizlik maraqları birləşdirəcək. Bunu ətraflı sizə danışdım. İndi gələk Azərbaycana. Bir halda ki bizim də əsas güvencəmiz haradır? Türkiye'de de etrafımızda neler baş verir? Her taraftan bize tehlikeler var. Elə son bir neçə ildə yaşadığımız tehlikelere gəlib baxın. Görün neçə dəfə həmin o F-16'lar bizim necə deyirlər qanınızın arasına girdi. Neçə dəfə bizə güvənc gətirdi. Nə olsun ki onlar atılmayıblar. Amma lazım gələndə gəlib 2-ci Qarabağ savaşı günlərində Gəncədə gövdə göstəricisi eləyiblər. Lazım gələndə Azərbaycan-İran sərhəddindən uçub hər kəsi sakitləşdiriblər. Deməli İndi bizim o əsas güvendiğimiz Türkiye öz yerini, yurdunu təsbit edib. Deyir ki, mən ABŞ'la müttəfiqəm, Qərb blokunduyam, bu günlərdə davam edən NATO'nun Rusiya əleyhinə birbaşa bu, açıq deyilir. 90 min nəfərlik hərbçinin iştirak elədi, təlimində iştirak edirəm, Ukraynaya da dəstək verirəm, NATO'nun da əsas ordularından biriyəm, bu mənim mövqeyim. Azərbaycanla da müttəfiqəm. İndi Azərbaycan hakimiyyəti nə deyir? Azərbaycan hakimiyyəti də deyir ki, bunu açıq ifadə eləmir, əməli ilə deyir ki, mən də özümü həmin o Türkiyənin və müttəfiqlərinin qarşısında gördükləri Rusiyanın yanında görürəm. Belə şey olar mı? Azərbaycan hakimiyyəti bunu necə özünə rəva görür? Azərbaycanın milli maraqları belə risklərə salına bilərmi? Azərbaycan hakimiyyəti mütləq bu yanlış kursdan dayanmalıdır. Necə ola bilər ki, iki bir-birinə yaxın, qardaş hesab olunan dövlətin biri olsun, deməli, Rusiyanın yaxın müttəfiqi, biri olsun, ABŞ'ın yaxın müttəfiqi. O zaman, deməli, bu iki qardaşın birliyi necə baş tuta bilər artıq? Çox sadə bir məsələdir, özünüz düşünün. Deməli, Azərbaycan hakimiyyəti çox təhlükəli sularda üzdüyünü anlamalıdır. Azərbaycan hakimiyyəti belə bir çətin coğrafiyada, 100 illərdir ki bizim tək, təmənnasız və hər zaman yanımızda olan müttəfiqimizlə münasibətləri riskə atmamalı. Ona görə də hesab eləyirəm ki, deməli Azərbaycan hakimiyyəti də qardaş Türkiyə ilə birlikdə o hara can atırsa biz ora can atmalıyıq. Baxın, mən bu barədə danışmışam, amma bu elə məsələlərdən ki, bunun təkrara ehtiyacı var. Əziz həmvətənlər, bizdən dəfələrlə güclü olan Türkiyə Avropa İttifaqı ilə əlaqələri şübhəyə salmağı gözə almış. Bizdən dəfələrlə güclü olan Türkiyə NATO içində olmanı özünün güclü olmasının şərti sayır. Həmin Türkiyə bizdən ölçə gəlməz dərəcədə bütün parametrlərə görə güclü olan Türkiyə ABŞ-ı özünün əsas tərəfdaşı hesab edir və onunla birlikdə güclənməyi özünün planlarına daxil edir. Baxın, məsələn, indi bu yeri gəlmişəm, onu da bir haşiyə çıxım deyim ki, indi Türkiyəyə qarşı sanksiyaların ləğv olunması Türkiyəyə təkcə F-16'ları qazandırmayacaq. Türkiyənin hərbi sənaye kompleksi əsl indi inkişaf edəcək. Baxın, çoxlu sanksiyalar vardı, Kanadanın sanksiyası vardı, başqa sanksiyalar vardı, yeni texnologiyalarla bağlı olanların hamısı götürüldü. İndi Türkiyə çox rahatlıqla özünün 5-ci nəsil təyyarələrini, kanları istehsal edəcək. Özünün 6 ay tanklarının artıq motor problemi olmayacaq. Bütün silahlarını inkişaf etdirəcək. Hətta Türkiyənin şans yaranıb ki, yenidən F-35 proqramına da qayıtsın. Patriot hava hücumundan müdafiə sistemləri də alsın. Bunların hamısına şans yaranıb. Və belə bir şəraitdə Azərbaycanın bu güclü müttəfiqi ilə bir yerdə olmaq, qalib, sivil, texnoloji cəhətdən üstün dünya ilə bir yerdə olmaq əvəzinə gedib o Rusiya, Belarus, Şimali Koreya ittifaqını Azərbaycanı çəkməyə heç bir haqqı yoxdur. Və bizim də xalq olaraq haqqımız yoxdur ki, gözümüzün qabağında min bir əziyyətlə, minlərlə insanın həyatı bahasına, böyük zülümlər bahasına qurulmuş Azərbaycan dövləti və imkan verək ki, bir dəstə adam öz şəxsi maraqlarına görə sərbəst şəkildə talamaq, sərbəst şəkildə oğurlamaq, sərbəst şəkildə həbs eləmək, sərbəst şəkildə döymək, öldürmək azadlıqlarına görə Azərbaycanı aparıb Rusiyanın batan gəmisinə mindirsinlər, Türkiyə ilə də yollarımız ayrılsın, müasir dünya ilə də yollarımız ayrılsın, ölkəmizdə sanksiya risklərinə tuş gəlsin, nə var nə var, bir dəstə adamın ambisiyaları və maddi maraqları təmin olacaq. Biz xalq olaraq buna yol verməməliyik.